Salam hörmətli kanal izləyicilərimiz. Bu gün sizlərə deməli Tusli klinikasının yaxınlığında, İnşaatçılar metrosuna və 20 Yanvar metrosuna yaxın Araz MTK-ya məxsus bu binada satılan bir mənzili təqdim edəcəyik. Binanın belə belə deyək də xoş əhvali, gözəl bir həyətyanı sahəsi var. Keçək indi mənzilə baxaq. Hal-hazırda mənzilin giriş hissəsindəyik. Çat, deməli, güclü sürətli işləyən lift var. Ə, ümumi 5 otaqlı mənzildir. Ee, bir mənzil olub iki hissəyə bölünüktür. Görürsüz, yan-yana iki qapı var. Keçək birinci mənzildə baxaq. Birinci mənzil sağda olandır, 2 otaqdır. Hədsə e, sahə ümumi e, 150 kvadratmetrdir. E, birinci mənzil hardasa 50 kvadratmetrdir. Girişdə dəhlizdə sanitar qovşaq yerləşir. bütün əşyalarla birlikdə çox təcili satışa çıxarılıbdır. Bura mənzilin e, birinci, yəni e, mənzilin sanitar qovşağıdır. Ümumiyyətlə 3 tənə sanitar qovşağı var. E, digər evdə 2 dənədir. Bu hissədə, bu evdə isə 1 dənədir. Bura dəhliz olan hissədir. Dəhlizdə e, bu hissə mətbəx kimi nəzərdə tutulub. Yəni e, mətbəx koridorda olacaq dəhlizdə. Baxın bu hissə ümumilikdə mətbəx kimi istifadə olunacaq. Və 2 ədəd otaq var ə e, sağda qonaq otağıdır, baxaq. Belə bir qonaq otağı. İstili sistemi hazır, kombidir, evdə kondisioner var. Kabrel, televiziyada, telefon xəttidir, internetdir. Bunların hamısı var. Tus klinikasının düz yaxınlığındakı binadır, Araz e, MTK-ya məxsus 16 mərtəbəli minadır. Mənzil də 16-cı mərtəbədədir, işləy lift var kompleksini həyət edir. Maşın saxlamaq üçün yerlər də var. Mənzildən çox gözəl ümumi ilə panorama var. Keçək ikinci otağa, yataq otağına. E, yataq otağının ayrı bir girişi də var. Həmçinin qonaq otağından da bura keçmək olar. Bura mənzilin yataq otağıdır. kifayət qədər normal ölçüdədir. Sənədi qutsadır. 2 ailənin rahat yaşaması üçün şərait var. Yəni e, e, bəzən olur müştərilərimiz 2 ailə Birlikdə, belə demək də, yaxın yaşamaq üçün evlər axtarırlar. Onlar üçün tam idealdır. İstəsəniz, e, yəni yaşamaq istəmirsinizsə, heç alıb dərhal kirayəyə də verə bilərsiniz. Bura birinci mənzil oldu. Ümumi mənzil əslində 4 otaqlı olub, 150 kvadrat metr. Evin sahibi bölcü eləyibdir. Mənzili 2 hissəyə bölüb 2 mənzil yaradıb. Biri 2 otaq və həmçində 1 otaq da əlavə olunub. Ümumi 5 otaq olub mənzil. Çəssə indi digər hissə, ikinci mənzilə baxaq. Bura ikinci mənzilin deməli giriş hissəsidir. Girişdə belə bir güzgülü şkaf da var. Gördüyünüz bütün əşyə və avadanlıqlar qalacaq. Sadəcə e, qonaq otağındakı televizor götürüləcək. Yəni qalan nə əşya varsa, avadanlıq varsa, hamısı qalacaq mənzildə. 150 kvadrat metr. Ə e, belədir, yəni 5 otağlı mənzil. Ümumi e, qalanlı bəytdə 4 otağlı olub, ev sahibi 5 e, otağa düzəldibdir. Belə bir geniş qonaq otağı var. Daha sonra qonaq otağından balkon olan hissəyə keçək. Geniş bir balkonum var, həmçində mətbəx olan hissə də bura balkona keçib. Baxın, belə bir geniş balkon var. Həmçinin şəhər istiqamətində əla panoraması var. Həm 20 Yanvar metrosuna, həm İnşaçılar metrosuna, həmçinin Qələbə dairəsində çox yaxın ərazidir. Qarşıda gördüyünüz tikili TUSi klinikasıdır. Ənəsreddin yəni, TUSi klinikasının düz yanındakı binadır. Şəhər istiqamətində həqiqətən də əla bir panorama var. Mətbəx olan hissəyə baxaq. Həm qonaq otağından, həm də iki yataq otağından mətbəxə giriş-çıxış mümkündür. Bura mənzil, mətbəxi, qaydaq indi qonaq otağına. Qonaq otağından keçək e, dəhliz olan hissəyə, oradan isə digər e, yataq otaqlarına baxaq. Üstündərlər oldu. Deməli, belə bir koridor hissə var, dəhliz olan hissə var. Burada e, əşyaları yığmaq üçün belə bir gardırob var. Paltarlar yığılıbdır. Burdan keçək, e, deməli 2-ci mənzilimizdə olan 1-ci yataq otağına baxaq. Bura 1-ci yataq otağıdır. E, Hal-hazırda belə bir yerdə iş otağı kimi istifadə olunur. Bu e, karedərlə olan hissədə belə bir sanitar qovşaq var. Suyu, qazı, işığı daimidir. İstili sistemi hazır kombidir. 5 otağlı evdir. Cəmi 245 min manata satışa çıxarılıbdır. Sənədi kupçudur. 2 otaq ayrı, 2 otaq, mətbəx və sanitar qovşaq ayrı, 3 otaq, 2 sanitar qovşaq və geniş mətbəx ilə balkon olan hissə ayrı. Bura isə 2-ci mərzildə olan 2-ci yataq otağı. Bu yataq otağından da növbəti bir sanitar qovşağa Belədir. Çeşit var. Bu mənzildə ümumi 2 sanitar qovşağı var. Ümumi 5 otağlı evdir. İki ailənin rahat yaşaması üçün şərait var. 150 kvadratmetrdir. Mənzil 16-cı mərtəbədədir. İşlək 2 ədəd yüksək sürətli lift var. İlkin olaraq 245.000 manata satışa çıxarılıb. Baxın, bu yataq otağından da eynən e, balkon olan hissəyə Yəni mətbəxə həmçinin keçid var. Keçdiyimiz mətbəxə, mətbəxdən yenə eyniylə qaydada ilk öncə baxdığımız yataq otağına da e, belə deyək, keçid var. Baxın. Təmir yaşanılacaq vəziyyətdədir. Yəni belə deyək də orta təmirdir. Şəhər istiqamətində əla panorama ekranda aşağıda satıcının nömrəsini görəcəksiniz. Əlavə suallarınız varsa əlaqə saxıya bilərsiniz. 5 otağlı ev Tusi klinikasının düz yaxınlığında ə, həm İnşaatçılar metrosuna, həm 20 Yanvar metrosuna çox yaxın ərazidə. Zəhmət olmasa videonu bəyənin. Bu ə, əla mənzil haqqında öz fikirlərinizi yazın. Bu otağının baxın giriş hissəsi. Videonu bəyənməyi unutmayın, öz fikirlərinizi də mütləq yazın.